Türkiyədə 5.1 bal gücündə zəlzələ olduğu barədə xəbər verilib. Türkiyənin Fövqəladə Halların İdarəolunması Mərkəzindən bildirilib ki, təbii fəlakət Marmara dənizində qeydə alınıb. Zəlzələ həm Bursa, həm də İstanbulda hiss edilib. Zəlzələ ilə bağlı Türkiyəli seismoloq professor doktor Ali Koçeyit publikasa açıqlama verib. O qeyd edib ki, bu İstanbulda baş verəcək zəlzələlərin başlanğıcıdır. 30 ildir deyirik ki, İstanbulda güclü zəlzələ olacaq. Bunu həmə yə, dünyaya çatdırmaq stiri Mermerə dənizinin şimalında İstanbulun önəmli bir hissəsinə təsir edəcək daha güclü zəlzələ gözləyirik. Eyni gücdə Mermerə dənizinin cənubunda da olacağı gözlənilir. Bu da Bursanın şimal hissəsinə təsadüf edir. İndi olan zəlzələ İstanbulda ola biləcək ən kiçik zəlzələdir. 5.1 gücündə olan zəlzələdən sonra daha 10 dəfə yeraltı təkam baş verib. Həmçinin bu baş verəcək güclü silsilə zəlzələlərin ilkidir. Bu zəlzələlərin olduğu yer altında 5 300 illik enerji var. Buna görə də daha güclü zəlzələ gözləyirik. Xatırladaq ki, Kahramanmaraş zəlzellərindən sonra bütün gözlər İstanbula çevrilib. Daha öncə Türkiyəli seismoloqlarla yanaşı xarici seismoloqlar da İstanbulda güclü və dağıdıcı zəlzələlərin olacağını proqnozlaşdırmışdılar.